narahatlıq adətən obyekti bilinən bir vəziyyətə və ya insana qarşı hiss edilən maraq, gərginlik hissidir. Bu his rusca trivoga, ingiliscə anxiety, türkcə kayğı adlanır. İnsanın gündəlik davranışında ən çox görülən hallardan biridir. Hər kəsin müxtəlif dərəcədə narahatlığı var və demək olar ki, narahatlığı olmayan heç kim yoxdur. Ancaq narahatlığın növü və dərəcəsi vacibdir. Əgər narahatlıq bir fərdin gündəlik həyatının mərkəzinə çevrilərsə və fərd narahatlıq üzərində dayanırsa, o zaman insan həyatına normal davam edə bilməz və müxtəlif davranış pozğunluqlarının inkişafına səbəb olur. Buna şəxsiyyət pozğunluğu deyilir. Narahatlıq sıxılma, qorxuya bənzər bir duyğudur. İnsan bunu içində sanki pis bir şey olacaq, pis xəbər eşidəcək və ya bir fəlakət baş verəcəkmiş kimi səbəbi bəlli olmayan bir sıxıntı, gərginlik və narahatlıq hissi kimi qəbul edir və tərif edir. Narahatlıq bir insanın yeni şəraitə uyğunlaşmasını təmin edə bildiyi kimi, eyni zamanda insanın mənəvi inkişafının daha yüksək səviyyələrə gəlməsini də təmin edə bilər. Bununla yanaşı insan həyatında əngəlləyici, kilidləyici kimi rol da ola bilər. Məsələn, imtahan insanlarda narahatlıq yaradır. İmtahandan keçmək, maniyəni aşmaq müsbət bir haldır. Ancaq imtahan əsnasında donma, bildiklərinizi unutma və ya imtahandan keçə bilməmək sıxıntısı səbəbiylə heç suallar üzərində çalışmamaq kimi vəziyyətlər narahatlığın mənfi tərəflərini ortaya qoyur. Bu vəziyyətdə narahatlıq anlayışının harada patoloji və harada normal bir duyğu olduğunu açıqlamaq vacibdir. Bir insanın məhsuldarlığını azaldan, şəxsiyyətlər arası münasibətlərdə pozuntulara səbəb olan, əksər hallarda titrəmə, ürək çırpıntısı, ağız quruluğu, əzələ gərginliyi kimi fiziki simptomlarla müşahidə olunan narahatlıq vəziyyətləri patoloji hesab olunur. Bayaq dediyim kimi, çox az narahatlıq və gərginlik hissindən panikaya qədər fərqli bir intensivlik dərəcələrində ola bilər. Şiddətli dərəcələrdə insanın ruhu bu mənəvi ağrı altında əzilir və ən güclüsünü yaşayanlar fiziki ağrının belə çətin olmadığını söyləyirlər. Bunu daha yaxşı başa düşmək üçün sizə bir nümunə vermək istəyirəm. Uşaq və ya yetkin yaşda şiddətli, qorxulu bir yuxu görərək o xəyalla yuxudan disinib ayıldıqda, ürəyimizin bu güclü qorxu səbəbindən sanki sinədən çıxacaqmış kimi çırpınmasının hamımız şahidi olmuşuq. Tərləmək də öz yerində. Bunun bir yuxu olduğunu başa düşəndə rahatlaya və yenidən yuxuya gedə bilirik. Burada narahatlıq sıxıntı, insanın gündüz oyaq olarkən yaşadığı, daha uzun çəkən və qaynağı onu yaşayan insan tərəfindən izah edilə bilməyəcəyi bir vəziyyətdir. İnsanda ümumi bir narahatlıq, narahat üz, gərgin bir duruş, hərəkətlərdə əsəbilik, tez heyrətlənmə, tez əsəbləşmə, səbirsizlik, bir yerdə dura bilməmək kimi fiziki hallar şəxsiyyət pozğunluğunu ifadə edir. Bu vəziyyətdəykən ürək təzyiqi yüksəlir, ürək vurması sürətlənir, ürək çırpınır, əzələ gərginləşir, tüklər biz-biz olur, göz bəbəkləri genişlənir, ağız quruyur, üz solğunlaşır və ya qızarır, tərləmə, tez-tez sidiyə getmə, boğazda düyünlənmə, nəfəs alma çətinliyi, hava çatışmazlığı, əllərdə, ayaqlarda soyuqluq və keyimə kimi simptomlar şəxsiyyət pozğunluğunun fizioloji dərəcəsini göstərir. Bu zaman insanın səsində titrəmə, həmçinin narahatlıq, gərginlik və danışmaqda çətinlik çəkmək ola bilər. Ancaq danışıq düzgündür. İnsan qorxuya bənzər bu hissinin olduğunu, sanki pis bir xəbər almağı hiss etdiyini söyləyir. Ancaq qorxusunun səbəbini və qaynağını bilmir. Bəzən, xüsusən də uzun müddət davam etdiyi də narahatlıq xəyal qırıqlığına səbəb olduğu üçün depressiya əlamətləri ilə birlikdə ola bilər. Son dərəcə yorucu olan sıxıntı səbəbindən insanın diqqəti tez bir zamanda yayılır. Bu səbəbdən müvəqqəti unutqanlıq ola bilər. Ancaq şəxsin idrak qabiliyyətlərində heç bir pozuqluq yoxdur. Bu insanlarda ümumilikdə həyat hadisələri qarşısında və münasibətlərdə tez narahat olma, maraq, gərginlik, həyəcan, həddindən artıq tərləmə, temperaturun qalxıb düşməsi, tez disinmə, diqqət yayılması, yuxu pozğunluğu, əsəblik və qıcıqlanma kimi psixoloji və fizioloji pozğunluqlar müşahidə olunur. Narahatlıq pozğunluqları arasında panikatak, fobiya, obsesiv-kompulsiv, yəni onu narahat edən düşüncələrin beyində təkrarlanması kimi psixoloji pozğunluqları da sadalamaq olar. Bir vaxtlar mən özüm də şəxsiyyət pozğunluğu kimi psixoloji problemi 2 ay kimi uzun müddət yaşamışam. İstəyirəm bu haqda sizə danışım. Təbii ki, bu problemi 2 ayın hər günü yaşamırdım. Bu düşüncələr gəlib gedirdi. Artıq həyatımın bir hissəsi kimi alışmış, belə yaşamağa qəbullanmağı öyrəşməyə çalışırdım.
Bu müddət ərzində biraz əvvəl sadaladığım şəxsiyyət pozğunluğunun demək olar ki, bütün simptomları ilə üzləşmişdim. Elə olurdu ki, bu simptomlar səhərdən axşama kimi davam edirdi və gecələr məni yatmağa belə qoymurdu. Nəhayət uzun sürən araşdırmaların nəticəsində öyrəndim ki, məni bu vəziyyətə gətirən, yəni şəxsiyyət pozğunluğunu yaradan səbəblərin kökündə beynimdəki düşüncələr dayanır. Özümü bu kimi vəziyyətlərdən çıxarmağım üçün düşünüb bir metod formalaşdırdım ki, düşüncələri düşüncələrlə yox etmək olar. Metod isə belədir. Ürəyini sıxan bütün səbəblər real deyil, beyninin yaratdığı illüziyalar və hisslərdir. Hər dəfə ürəyim sıxılanda, nədənsə ötürü darıxanda, özümü gərgin hiss edəndə bu fikri xatırlayıram və keçib gedir və hətta bunun beynimdə yaranan real olmayan bir hiss olduğunu və nə vaxtsa keçib gedəcəyini düşündüyüm andan etibarən artıq o düşüncələr düşüncələr toplusunun dərinliklərində itib gedir. Özüm də faydasını gördüyüm üçün sizlərə də faydalı olacağından əminəm. Çünki ağrı, acı, sevinç, xoşbəxtlik və s. bütün hisslər beynimizdə yarandığı üçün bunlara yeni formalaşdıracağımız düşüncələrimiz ilə hakim ola bilərik. Daha bir maraqlı videonun sonuna gəldik. Ümid edirəm ki, faydalanmışsınız və ya faydasını qısa bir zamanda görəcəksiniz. Video xoşunuza gəldisə bəyənməyi unutmayın. Sizə faydalı oldusa, paylaşın ki, dostlarınıza və yaxınlarınıza da faydalı olsun. Bu tip faydalı və maraqlı videolardan xəbərdar olmaq üçün kanala abunə olaraq bildirişləri aktiv edə bilərsiniz.